Salam əziz dostlar, video dərs saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. Uzun müddət aradan sonra növbəti video dərsliyimdə sizləri salamlayıram və bugünkü video dərsliyimizin əsas mövzusu oyun oynamaqla bitcoin qazanmaq olacaq. Bu, o istifadəçilərə aiddir ki, bunlar free bitcoin saytından qeydiyyatdan keçiblər və təbii ki, öz balanslarını hər saat verilən şəkildəki koda əsasən artıra bilirlər. Əgər sizin hələ də Free Bitcoin saytında hesabınız yoxdursa, onda videonun aşağı hissəsində göstəriləcək link vasitəsilə qeydiyyatdan keçin və siz də Bitcoin qazanmağa çalışın. Təbii ki, bu sayt yaranandan bu saytda mövcud olan bir səhifə həmişə mənim diqqətimi cəlb eləyib və demək olar ki, bu tək mənim yox, Bitcoin qazanmaq istəyən bütün istifadəçilər üçün bu səhifə həmişə maraqlı olub və nəticədə günlərin bir günündə mən internetdə gəzişərkən bu səhifəyə aid, yəni oyun oynamaqla bağlı Bitcoin qazanmaq səhifəsinə aid xüsusi bir təlimat tapdım və həmin təlimata əməl edərək öz hesabımı artıra bildim. Qeyd etmək istəyirəm ki, təbii ki, həmin təlimatla bağlı cədvəl də mən video dərsliyin aşağı hissəsində yerləşdirəcəm və onu özünüz müstəqil olaraq kompüterinizə köçürüb istifadə edə biləcəksiniz və yaxud da təlimata baxa biləcəksiniz. Əsas odur ki, biz Bitcoin qazanmaq üçün oyun oynamaq qaydasını öyrənək. Bunun üçün biz Multiply BTC deyilən səhifəyə daxil oluruq və bu səhifədə bəzi anlayışları mən istərdim ki, sizin diqqətinizə çatdırım. Deməli, iş prinsipi burada necədir? Biz konkret olaraq müəyyən bir Bitcoin gedişi edəcəyik. Əgər həmin gediş göstərilmiş rəqəmdən, yəni 5250-dən yuxarı çıxarsa, biz Bitcoin-i qazandıq, yəni bu gedişi qazandıq. Yox, əgər aşağı çıxacaqsa, deməli, biz həmin sayda Bitcoin-i uduzmuş oluruq. Əgər uduzmuşsa, onda biz gedişi 2 dəfə qaldıracaq. Gəlin, əvvəlcə balansımıza fikir verək. Mən tövsiyə edərdim ki, buradakı rəqəm 10 minə qədər və yaxud 10 mindən bir qədər yuxarı olsun. Tövsiyə olunur ki, 10 min, 20 min, 30 min olsun ki, sizin udma şansınız daha yuxarı olsun. Məsəl üçün, bizdə hal-hazırda 10962-dir və mən 2 satoshi deyilən bir ölçüdə Bitcoin gedişi edəcəm. Bunun üçün mən sadəcə bet high düyməsindən istifadə edəcəm. Burada bet low düyməsi də var, bet high düyməsi var. Mən bet high düyməsindən istifadə edəcəm. Yalnız bu düymədən istifadə edəcəm. Siz bu düymədən istifadə etməyin. Yəni bet low düyməsindən istifadə etməyin. Bet high düyməsini sıxdım. Əgər göstərilmiş rəqəm, yəni çıxan rəqəm bu rəqəmdən yuxarıdırsa, yəni 5250-dən yuxarısa, bu deməkdir ki, biz balansımızı 2 satoshi artırdıq. Əvvəl 10962 idi, indi oldu 10964. Yenə də bet high düyməsini sıxıram. Gördüyümüz kimi biz göstərilmiş rəqəmi uduzduq. Uduzduq sonunda 2 dəfə gedişi qaldırırıq. Bu zaman eləyirik 4. Bet high düyməsini sıxdıq. Qalib gəldik. Yenidən əvvəlki gedişə qayıdırıq, yəni 2-yə. Bet high düyməsini sıxırıq. Uduzduq. Yenidən gedişi 2 dəfə qaldırırıq. Bet high düyməsini sıxırıq. Qalib gəldik. Yenidən gedişi 2 dəfə aşağı salırıq. Və beləliklə bu minvalla biz prosesi davam etdiririk. Uduzduq, yenidən gedişi qaldırıq və əsas proses ondan ibarətdir ki, əgər uddunsa, yenidən qaytarırsan əvvəlki 2 vəziyyətinə. Yox, əgər uduzdunsa, görürsünüz, udduq, 2 olduğu kimi qalır. Betay düyməsini sıxdıq, uduzduq, onda məbləği, yəni gediş məbləğini 2 dəfə qaldırıq. Ola bilər ki, dalbadal uduzaq. Bu məsələ də var. Onda məbləğ 2 dəfə qaldırılacaq. Diqqət eləyin, mən hal-hazırda qalib ola-ola gedirəm, uduzduq. Yenidən məbləği 2 dəfə qaldırdıq. Ola bilər bir neçə dəfə uduzarsınız, onda məbləğ 2 dəfə qaldırılır. Və diqqət eləyin, məbləğ 2 dəfə qaldırılanda təbii ki 2 olur 4, 4 olur 8, 8 olur 16, 16 olur 32. Ona görə mən tövsiyə edərdim ki, balansınızda kifayət qədər BTC olsun. Biz qalib gəldik, balansı indiririk aşağı 2-yə və bet high düyməsini sıxırıq. Uduzduq, yenidən 2 qat qaldırırıq. Balansı 2 qat qaldırırıq. Diqqət eləyin, bu proses belə gedə bilər. Ola bilər ki, bir neçə dəfə bu proses həyata keçirilsin. Və bu işin, belə deyək də, bəzən üstünə də gedmək düzgün deyil. Məsəl üçün, müəyyən məbləq uddunsa, prosesi saxlaya bilərsən. Beləliklə, biz bir neçə saniyənin içərisində gördüyümüz kimi təxminən 20 satoshi deyilən bir məbləqdə uduş həyata keçirdik. Gün ərzində bu prosesdən yararlana bilərsiniz və təbii ki, məbləğ, əgər sizin balansınızdakı məbləğ oyuna kifayət edirsə, gün ərzində bu prosesi çox rahatlıqla oynaya bilərsiniz. Bu metodikadır. Və bir qədər ehtiyat tələb eləyir. Odur ki, çalışın ki, udasınız
Ve eğer udusanızsa üzülmeyin, çünkü bunu tezden yeniden oynayıp həmin məbləğləri qaytara bilərsiniz. Sağ olun.